10 dəqiqə bundan öncə Boltdan taksi sifariş vermişəm. Körpə uşaqla evə gedirəm. Körpə uşaqla evə gedirəm. Boltdan taksi sifariş vermişəm. Gəldi qardaş, gördü ki, kaliaskamız var, yükümüz var. Chevrolet Orlando böyük cip maşındır. Bizi götürmədi. Körpə xəstə uşaqla məni atdı yerə bu soyuqda, gecənin bu saatı. Məni atdı yerə ki, düşün. Düşün, mən heyvan quş apara bilmərəm, kaleska qoya bilmərəm taksiyə. Baxın. Hə, çəkdiyim video yarımçıq qaldı. Bu hadisə baş verib 28 mayda. Maşının nömrəsini də qeyd eləyəcəm burada. Ayıbdır. Ayıbdır. Uje 15 dəqiqədir mən burada başqa taksi gözləyirəm. Soyuq, körpə uşaq, xəstə uşaq, özü də problemli uşaq. Ayıbdır. Tüpürüm belə insanlara. Vicdanınız olsun. Ya. Azərbaycan kişisiniz, qeyrətiniz olsun, şərəfiniz olsun. Ayıbdır. Utanın, yerə girin.